Bax bu evimiz satılır. Yolla da arası hardasa 50-60 metrədir. Elə məktəb də yaxınlığındadır. Evin də torpağın da kupçası əldə. Yerdən 4 daş kürsü, 4 tərəfi qoşu daşla tikilmiş evdir. Üstü paket. Həyətinə də rahatlıqla maşın daxil olur. İstilik sistemi də kombidir. Evin altı qupquru, neyiniz varsa evin altına yığa bilərsiniz. Yerləşmə yeri Masazır qəsəbəsində qupquru ərazidədir. Evimizin foyesidir. Bir daha qeyd edirəm, evdə nə görsə saxlanılacaq. 3 otaqdan ibarət olan evdir. Siz bu evi ipoteka ilə də götürə bilərsiniz. Təbii ki, əgər sizə bank tərəfindən pul ayrılıbsa, evimiz nağd satılır. Kredit şərtləri keçərli deyil. Çox adam kreditlə ipotekanı eyni sayır, amma elə deyil. İpoteka bank tərəfindən ayrılmış evlər üçün nəzərdə tutulur. Əlavə məlumat üçün linkdə nömrəmi qeyd edirəm. Sizin də satışda eviniz, torpağınız, obyektiniz varsa mənimlə əlaqə saxlayın. Kanala abunə olmağı unutmayın. Sağ olun.